Bugün mikro, kiçik və orta sahibkarlıq günüdür və bunu rəhbər tutaraq biz efirimizə qonaq dəvət eləmişik. Kiçik və orta biznesin inkişafı agentliyinin katibliyinin rəhbəri Elmar İsayev buradadır. Elmar bəy, xoş gəlmisiniz. Sabahınız xeyir olsun, necəsiz? Çox sağ olun, sabahınız xeyir olsun, yaxşıyam. Dəvət üçün təşəkkürümü bildirirəm. Çox sağ olun, təşəkkürlər ki, dəvətimizi qəbul edib bizə təşəkkür edirsiniz. Bayram gününüz, bayram günü və bayramınızı mübarək. Biz qeyd elədik ki, bugün beynəlxalq mikro, kiçik və orta sahibkarlar günüdür. Bir qədər bu barədə məlumat verərsiniz, qısa məlumat, sonra sizə suallarımız olacaq. Əlbəttə, böyük məmnuniyyətlə. Qeyd etdiyiniz kimi, bugün beynəlxalq mikro, kiçik və orta biznes günüdür və mən də fürsətdən istifadə edərək bu əlamətdə gün münasibəti ilə bütün KUB subyektlərini təbrik edir və onların fəaliyyətlərində uğurlar arzu etmək istərdim. Hansı zərurətdən bugün yarandı? Əlbəttə, bugünün zərurəti və tarixçəsinə gəldikdə isə bildirmək istərdim ki, Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının qətnaməsinə əsasən 2017-ci ildən etibarən hər il iyun ayının 27-si beynəlxalq mikro, kiçik və orta biznes günü kimi qeyd olunur və bunun da əsas məqsədi dayanıqlı inkişaf məqsədlərinin əldə olunmasına, davamlı məşğulluğun və əlavə dəyərin yaradılmasında KUB subyektlərinin əhəmiyyətini vurğulamaqdır. Belə ki, beynəlxalq prizmadan yanaqsaq, dünyada fəaliyyət göstərən bizneslərin 90%-dən artıq hissəsini KUB subyektləri təşkil edirlər və prinsip etibarilə bu kateqoriyadan olan bizneslərin inkişafı bütövlükdə iqtisadiyyatların inkişafını və dayanıqlılığını təmin edir. Ölkəmizdə də bu belədir. Belə ki, fəaliyyət göstərən müəssisələrin 99,7%-ni KUB subyektləri, yəni mikro, kiçik və orta biznes subyektləri təşkil edirlər və 2018-ci ildən ötən 3 il ərzində KUB subyektlərinin sayı 45% artaraq 356 minə çatmışdır və onların qeyri neft ödəyimində payı da 23%-dən 27%-ə qədər yüksəlmişdir. 2022-ci ilin göstəricilərinə də baxsaq, müsbət dinamikanın şahidi ola bilərik. Belə ki, 2021-ci il ilə müqayisədə bu kateqoriyadan olan bizneslərin dövriyyələri 20% artmış, təxminən bir 40 milyard manat civarına yaxınlaşmışdır və eyni zamanda ötən il 4600-dən artıq KUB subyektinin meyarı böyümüşdür. Yəni, mikrodan kiçiyə, kiçikdən ortaya. Bu isə ümumilikdə bu sektorda pozitiv dinamikanın olduğunu göstərir. Elmar bəy, deməli, həm mikro, həm kiçik, həm orta biznes düşünürəm ki, ən çox da təsir edən COVID idi. COVID-19, pandemiya və belə okyuvar təsirlədi məsələ həmin o mikro, həm kiçik, həm də orta bizneslərə və ondan sonraki dinamikanı bizə deyərdiniz ki, yəni ondan öncəki dinamika və ondan sonraki dinamika bilirik ki, çox təsirlədi və o təsirdən çıxan, oradan zərərlə çıxan insanların sayı təbii ki və təbii ki, agentliyin xüsusi olaraq bir dəstəyi, köməyi necə oldu? Əlbəttə, COVID-19 pandemiyası bütün ölkələrdə olduğu kimi Azərbaycanda da bizneslərə təsir göstərdi. Həm sağlamlıq məsələlərinə bağlı, eyni zamanda tətbiq olunan məhdudiyyətlərlə bağlı bizneslərdə əhəmiyyətli təsir göstərdi. Lakin Azərbaycan dövləti bizneslərin yanında oldu və artıq beynəlxalq səviyyədə də müzakirələrdə də ölkəmizin bizneslərin inkişafını dəstəklənməsinə, məhz COVID pandemiyası dövründə inkişafının dəstəklənməsinə atılmış addımlar müsbət qarşılanır. Həmin dövrdə təxminən ÜDM-in 4%-ə yaxın həcmində maliyyə paketi istiqamətində dəstək göstərildi. Bu həm birbaşa maliyyə yardımlarına bağlıdır, bu həm işçilərin əmək haqqının ödənişi ilə bağlıdır, bu həm onların vergi sistemində müəyyən o güzəşlərin müddətlərlə bağlı güzəşlərin verilməsinə bağlıdır. Bu həm kredit zamanət mexanizmindən bağlıdır və müxtəlif bu tipli dəstək tədbirləri göstərmişdir və nəticədə onu görürük ki və pandemiya bitdikdən sonra Azərbaycan iqtisadiyyatının özündə də artıq müsbət dinamika, pandemiya dövründə iqtisadi artımda zərəflənmələr müşahidə olunsa da pandemiya bitən kimi artıq 2020-ci ildə müsbət dinamika öz sözünü demiş oldu. İlman bəy, ağa doğru vurguladı ki, pandemiya təsir elədi. Amma bugün başqa hansı problemlər var bizim sahibkarların və onların həlli istiqamətində hansı işlər görülür?
Əlbəttə, ümumiyyətlə qeyd etmək istəyirdim ki, dövlət bütövlükdə sahibkarlığın və eyni zamanda KUB subyektlərinin inkişafına dəstək göstərir, müxtəlif tədbirlər həyata keçirilir və bu tədbirlərin daha sistemli əlaqələndirilmiş şəkildə olması və eyni zamanda birbaşa KUB-lara yönələn müxtəlif dəstək tədbirlərinin əhatə dairəsinin çeşidinin genişləndirilməsi məqsədilə kiçik və orta biznesin inkişafı agentliyi yaradılmışdır və artıq 5 ildir ki, fəaliyyət göstərir və biz fəaliyyətimizi birbaşa KUB subyektləri ilə əlaqəli şəkildə qurmuşuq və prinsip etibarilə bizim üçün hər gün KUB günüdür. Çünki bizim gündəlik fəaliyyətimiz onlarla birbaşa təmasda onların ehtiyaclarının öyrənilməsi və bu ehtiyaclardan irəli gələn dəstək tədbirlərinin hazırlanması və tətbiq edilməsidir. Biz bunları necə edirik? Müxtəlif vasitələrlə həm sorğular keçirdirik bizim öz daxili resurslarımız hesabına, həm də peşəkar şirkətlər cəlb etməklə sorğular keçirdirik. Eyni zamanda sektoral görüşlər keçirdirik. Burada həm KUB subyektləri, həm müxtəlif aidiyyatı dövlət qurumları, həm KOBİA, həm ictimai cəmiyyəti nümayəndələr iştirak edirlər, müzakirələr aparılır, onların ehtiyacları öyrənilir və eyni zamanda KUB subyektlərinin bizə göndərdikləri müraciətlər təhlil olunur və orada əsas problemli məqamlar müəyyən olunur. Və bu bütün bu təhlil bazası əsasında 5 əsas istiqamət müəyyən olunmuşdur ki, həmin istiqamətdə dəstəyin göstərilməsinə ehtiyac vardır. Bunlar hansılardır? Bunlar KUB subyektlərinin maliyyə resurslarına çıxışının genişləndirilməsi, onların bazarlara çıxışının genişləndirilməsi, bilik innovasiyalara çıxışının genişləndirilməsi, əlverişli biznes mühitinin inkişaf etdirilməsi və eyni zamanda dövlət və özəl xidmətlərə çıxışının genişləndirilməsidir. Elman bəy, mən bilirəm ki, KOBİA-nın ən böyük işlərindən biri də yeni bizneslərin qurulmasıdır. Mənim hansısa bir sahibkaram, yəni hər hansı bir məbləğim var və mən biznes açmaq istəyirəm. Təbiidir ki, bu halda KOBİA-ya müraciət edib həmin o riskləri gözə almaq, o riskləri təhlil və hətta KOBİA səninlə 50-50-yə bir şərik kimi də daxil ola bilər həmin biznesə ki, bunun əslində ən gözəl tərəfi nədən ibarətdir? Sən bilirsən ki, əgər KOBİA burada varsa, yəni risk çox aşağıdır və sən itirmə ehtimalın çox aşağıdır. Mən sənə ki, bu barədə biraz danışaq. Əlbəttə, qeyd etdiyim həmin 5 istiqamət üzrə bizneslərə həm yeni fəaliyyətlərə başlamaq istəyən, eyni zamanda fəaliyyətini genişləndirmək istəyən bizneslərə dəstək göstərir və mən bunların bəzilərini diqqətə çatdırmaq istədim və siz qeyd etdiniz ki, bura startaplar da aiddir. Bəli, startaplar da aiddir və hər biri ilə bizim müəyyən dəstək mexanizmlərimiz var və onları mən qısaca diqqətə çatdırmaq istəyirəm. İlk növbədə hər hansı bir sahədə biznesə başlamaq üçün həmin sahə barədə müəyyən məlumatların əldə edilməsi vacibdir və bu bazar araşdırması deyilir və dövlət KOBİA-nın timsalında bu istiqamətdə bizneslərə daxili bazar araşdırmasının aparılmasına dəstək göstərir. Yəni hər hansı bir istehsal və yaxud da xidmət sahəsinə daxil olmazdan əvvəl o şəraiti bilmək, orada vəziyyət necədir, tələb hansı cürdür, orada istehsal prosesini, xidmət prosesini qurmaq üçün nə qədər vəsait tələb olunur, istehlak bazarı nə qədər ola bilər. Bu istiqamətdə araşdırmanın aparılması üçün KOBİA tərəfindən dəstək göstərilir və indiyə qədər 40-dan artıq bu cür daxili bazar araşdırması aparılır və bir məsələni qeyd etmək istərdim ki, bu daxili bazar araşdırması həm bizneslərinin öz təşəbbüsü ilə aparılır və eyni zamanda KOBİA tərəfindən, KOBİA-nın təşəbbüsü ilə ehtiyaclar müəyyən olunur və həmin sahədə aparılır daxili bazar araşdırması və bu daxili bazar araşdırması istimaiyyət üçün əlçatan olur və biz KOBİA-nın təşəbbüsü ilə aparılan bazar araşdırmasını öz internet səhifəmizdə yerləşdiririk. Ancaq bizneslərin təşəbbüsü ilə aparılanda isə onlar həmin bazar araşdırmasının 20%-ni özləri ödəyirlər. Ona görə də biz burada müəlliflik hüququnu nəzərə alaraq məhz daxili bazar araşdırmasını biznesin öz təşəbbüsü ilə aparanları onlara təqdim edirik. Digər bir istiqamət isə startaplarla bağlıdır. Bu gün dünyamızda rəqəmsal inkişaf əsas prioritet sahələrdən biri kimi özünü büruzə verir və bu istiqamətdə də biz sahibkarları dəstəkləmək üçün startap şəhadətnaməsi təqdim olunur. Bu şəhadətnamənin mahiyyəti nədir və o 3 il müddətində mənfəət və gəlir vergisindən azad olma təmin edir. Bundan başqa startap olduğu üçün. Bəli, startap olduğu üçün. Bundan başqa və dövlət tərəfindən şəhadətnaməsinin verilməsi, bu startap bu startapın fərqlənməsi də özünü tanınmasına imkan yaradır ki, bu da artıq həm yerli, həm də beynəlxalq səviyyədə investorları cəlb etmək üçün geniş imkan yaradır. Bundan başqa maliyyə resurslarına çıxışın artılması istiqamətində biz qrant proqramı həyata keçiririk. Bunun adı gedir elm, təhsil, tədqiqat və dəstək üzrə qrant proqramı. Və indiyə qədər 3
müsabiqə təşkil olunub və bu müsabiqə çərçivəsində 40-a qədər biznes subyektinə 750 min manatdan artıq grant vəsaiti təmin olunub. Bundan başqa əsas dəstək məsələlərdən biri siz qeyd etdiyiniz kimi sahibkarlara müəyyən məsləhətlərin verilməsidir. Vəsaiti var, müəyyən ideyaları var. Lakin məsləhət demişkən çox yaxşı məqamə gəlsin. Əslində çox yaxşı imkanlar da yaradılır sahibkarlar üçün. İlk biznesi başlayan bir insan nəyi mütləq bilməlidir? Bax, o məsləhətlər arasında nələr yer alır? Anladım. Ən əsas onu bilməlidir ki, dövlət öz dəstək və yardımı ilə hər zaman sahibkarların yanındadır və onların yanında olacaqdır. İkincisi isə onlar yeni biznes təşəbbüsləri, yeni innovativ layihələr, yəni fərqli. Çünki bu dəqiqədə biz görürük ki, rəqəmsal, innovativ təşəbbüslər daha çox irəli gedir, daha çox dəyər yaradır. Ona görə də daha fərqli, daha innovativ layihələr irəli sürməlidirlər. Daha müasir layihələr və digər tərəfdən bildiyi məlumatlı sahədə biznes qurmağa çalışmalıdırlar. Və nəhayət ən əsası isə risk etməkdən çəkinməməlidirlər. Çünki biznesin, sahibkarlığın məhz arxasında, bazasında ölçülə bilən müəyyən edilmiş və məntiqli risk dayanır. Əslində, Kobe'nin işi bu mənada çətindir və bununla bərabər həm də məsuliyyətlidir. Mən istəyirdim ki, bir balaca bu biznesin inkişafı və yeni biznes sektorlarının açılmasına da bir nəticə olaraq bir kömək edirsiniz də. Güman ki, hər hansı bir biznesmen gəlir, bir biznesmen gəlib və istəyir ki, bunu reallaşdırsın və təbii ki, agentliyə müraciət edir. Agentliyə deyə bilər ki, okey, əladdır sənin istədiyin biznes, amma gəl bir balaca istiqaməti dəyişik filan sektora. Bu mümkündür mü və sizin özünüzün tövsiyələriniz var mı? Əlbəttə, tövsiyələr verilir. Ancaq bir məsələni mütləqiyyatdan çıxarmaq lazımdır ki, biznes sahibkar bu sahədə özü fəaliyyət göstərəcək və riskin əhəmiyyəti istəsən özü daşıyacaq. Biz sadəcə məsləhət veririk ki, sən əvvəlcə həmin sahə barədə ətrafı məlumatlı ol. Yəni, bazar araşdırması. Bazar araşdırması çox vacib. Apar ki, bil ki, hansı risklərdən ibarətdir, bazar nə qədərdir, sənin istehlakçın hansı səbəbdə ola bilər, bəli. Biz eyni zamanda investisiyaların cəlb edilməsinə dəstək göstəririk ki, həm yerli, həm də daxili investisiyaların. Bu məqsədlə biz bir internet portal hazırlamışıq. Burada sahibkarlar öz investisiya layihələrini yerləşdirib və eyni zamanda investorlar cəlb edə bilirlər. Və üçüncü əsas istiqamət isə biz həm yerli, həm də xarici səviyyədə bir sıra biznes missiyaları təşkil edirik. Biznes görüşlər keçiririk. Burada investorlar, xarici biznes adamları və daxili biznesmenlər bir araya gəlirlər və onlar da bir növ qarşılıqlı biznes əməkdaşlığının qurulması istiqamətində işlər aparırlar və nəticələr əldə edirlər. Əslində, suallar çoxdan, biz sizi mütləq şəkildə bir daha dəvət edəcəyik. Çünki həqiqətən bugün Azərbaycan əhalisinin ən sevdiyi sektorlardan biri biznes sektorudur. Çünki hər kəs istəyir ki, öz işi olsun, öz işini qursun. Və çox gəlir əldə edəsin, yaxşı qazansın. Amma əslində, nəticə itibarilə bu çox çətin bir şeydir. Elmar bəy təsdiq edəcək. Məhsuliyyəti sənin üzərində deyil. Amma burada isə 24 saat sən işləyə bilərsən ki, nə isə ola bilər gecə saat 2-də, 3-də və nəticədə risklərdə gizləmək var. Öz işinin ağasısın, necə deyil. Bəli, bəli. Təşəkkür edirik, Seyn Var Məlim. Təşəkkürümüzü bildiririk. Bizim bugün çox maraqlı qonağımız Elmar İsayev, Kiçik və Orta Biznes İnkişafı Agentliyinin katibinin rəhbəri Kobiya və siz bu barədə çox eşitmişsiniz və təklif edirik ki, hər bir biznesi qurarkən də mütləq şəkildə bir Kobiya məsləhətləşin. Çünki onların hətta maddi dəstəyi belə olacaq sizə. Mütləq. Çox sağ olun, təşəkkür edirik. Uğurlar arzulayırıq sizə.